18 yanvar tarixindən Azərbaycan Respublikasında xüsusi sərtləşdirilmiş ərazilərdə, yəni harada SMS və icazə qov portalı vasitəsilə məhdudiyyətlər mövcud idi. Həmin məhdudiyyətlər aradan qaldırılır. Yəni bütün Azərbaycan ərazisində artıq SMS icazə və icazə qov portalı portalından istifadə etmə ehtiyac qalmayacaqdır. Lakin digər məhdudiyyətlər qüvvədə qalır. 25-ci yanvardan isə ticarət obyektlərinin fəaliyyətinə icazə verilir. Burada təbii ki istisnalar var və bu xüsusi iri ticarət mərkəzləri, mollardır və ictimai yaşa obyektləridir. Onlara da hələlik məhdudiyyət saxlanılır. Eyni zamanda 25-ci yanvardan bərbərxanaların, gözəllik salonlarının fəaliyyəti və kosmetik xidmətlərinin fəaliyyətinə icazə veriləcəkdir. Digər yumşalma muzey və sərgi zallarının fəaliyyətinə icazə veriləcək. Və 25-ci yanvardan başlayaraq şəhərlər arası və rayonlar arası hərəkətə icazə veriləcəkdir. Və nəhayət fevralın 1-dən etibarən ölkə ərazisində ictimai yaşayış obyektlərinin, restoranların, kafelərin, çay evlərinin fəaliyyəti saat 6-dan saat 00-a dək bərpa olunacaqdır.